Həyat məni yorub, soldurub yaman. Bir damla sevincə göz dikirəm mən. Qəm qüssə köksümü bağlayıb aman, dağlayır sızladır, qəlbimi viran. Gedişin qəlbimə ağır yük oldu. Qayızın xətrinə yarpaqlar soldu. İtirmişəm dincliyimi, yuxumu. Sənsizlik ömrümə həsrət doldu. Bir daha açma sən eşqin kitabın. Çox da vərəqləmə ötən illəri. Qalsın tozlu rəfdə. Açma bir daha. Yadıma düşməsin sənli günlərim. Saçlarım bəyaz. Qar kimi ağardı. Xət salıb qırış üzümə cizgilər. Məhəbbət qəlbimdə əsirdi mənim. Sənsiz günlərimdə ömrümə dardı.